Salam, hörmətli həm vətənlərim. Adım Emin Dostiyar idi. Azərbaycan Texnologiya Universitetinin Qida məhsullarının texnologiya bölümində elmlər namizəd dərəcəsinə qədər yüksəlib, sonra qida sənayesi üzrə təhsilimi Amerikada davam etdirmişəm. Eee, son 15 ildir peşəkar olaraq qida mütəxəssisiyəm, beynəlxalq dərəcəm var və dünyanın ən böyük nüfuzlu qida sənayesində çalışan təşkilatlı şirkətlərindən birində mütəxəssis olaraq çalışıram. Mənim sizə bir təklifim var. Düşündüm ki, Azərbaycan da ana dilimizdə yeni koronavirusdan qorunmaq üçün yetərincə qoruyucu tədbirlər üçün mə, belə deyək, yetərsizdir. Və mən Ümumdünya Səhiyyə Təşkilatının və Amerikada yerləşən ə, Xəstəliklərin İdarəolma Mərkəzinin ə, internet səhifələrindəki ictimaiyyətlə paylaşdıqları önləyici fəaliyyətlərlə əlaqəli insanların özlərini bu viruslardan, bu pandemiyadan qorumaq üçün həyata keçirməsi tövsiyə olunan tədbirlərin ingilis dili materialları ilə tanış oldum və onları Azərbaycan dilinə tərcümə edərək və uzun illər də öz praktikam əsasında da gördüklərimi sizinlə paylaşmaq istəyirəm. Mən sizə bu videoda izah edəcəyim bəzi və ya xod da tərcümə etmiş olduğum bəzi məlumatlar qeyd edirəm təkrar olaraq Ümumdünya Səhiyyə Təşkilatı və CDC adlandırılı Center for Disease Control ə həstəliklərin idarəetmə mərkəzi Amerikada yerləşir. Onların tövsiyələridir. Bunlar dünyada ə, ən nüfuzlu, bu sahə üzrə ən tanınmış ə, təşkilatlar olaraq hesab olunurlar və onların məlumatını demək olar ki, mən təhrif etmədən sizinlə paylaşıram. Və eyni zamanda qeyd etmək istəyirəm ki, mənim peşəkar həyatımda mən son 15 ildir ə, hər həftə ə, dünyada çox tanınmış böyük əməl məsələlərində oluram və sizə izah edəcəyim qaydalar ümumiyyətlə son 15 ildə mənim Had həftə həyat tərzimdir, bəzən hər gün həyat tərzimdir. E, yəni əmin ola bilərsiniz ki, doğru əllərdəsiz, sizə yanlış məlumatlar vermirəm və ümid edirəm ki, bu məlumat da sizin bir Azərbaycanlı qardaşınızın sizə ola biləcək bir təhsəfəsidir. Çalışacağam bu materiallardan daha çox hazırlayım. Mən burada e, çox xüsusi ilə e, diqqət etməyə çalışdım ki, Ə, həkimlərin fikirlərinə və yoxdur bu xəstəlik necə yaranır, bu detallara girmədən biz özümüzü necə qoruya bilərik? Düşünürəm ki, bundan bizim ə, ə, səhiyyə naziri də, aidiyyəti qurumlar da razı olarlar. Mən təkrar-təkrar qeyd etmək istəyirəm ki, ən doğru, ən dolğun məlumatlar üçün hər zaman təbiblə, Azərbaycan Səhiyyə Nazirliyi ilə və aidiyyəti qurumların məlumatları ilə, ə, belə deyək, hərəkət etməyimiz lazımdır. Bu məlumatları da sizinlə paylaşıram. Onların heç bir fikri ilə əks-mütənasib göstərmir. Sadəcə mövcud olan durumda hansı qaydalarla özümüzü qoruya bilərik, bəziləri hətta bunların etiket qaydalarıdır. Bunları sizinlə paylaşacağam. Gəlin birlikdə Bunları e, diqqətlə baxaq, dinləyək və riayət eləyək. Düşünürəm ki Ə, mövcud situasiya ə, yeni koronavirusla əlaqəli heç bir panika etməyə ehtiyacı yoxdur. Sadəcə olaraq normal gigiyenik qaydalara riayət etməyimiz lazımdır. Xəstələndiyimiz halda həkimə müraciət etmək lazımdır. Bu qədər ə, çox ciddi şəkildə özümüzü qorxudacaq, təhlükəsiz hal olacaq, heç bir şey yoxdur. Bu dünya bundan daha böyük xəstəliklər, pandemiyalar görübdü və inşallah ki ə, dua etmək də çox əhəmilidir. Dua edin ki inşallah bu xəstəliklər ilə ölkəmiz olaraq, dünyamız olaraq aşağı və burada Qapılmadan, ə qapılmadan, səbatlı şəkildə, bilinçli şəkildə ə, müəyyən qaydalara riayət edərək özümüzü və ətrafımızdakı insanları qoruyaq və təkrar çox rahat bir şəkildə ictimai həyatda fəaliyyətimizi davam etdirərək təşəkkür edirəm sizə. Ümumiyyətlə səhiyyə təşkilatının maska istifadəsi ilə əlaqəli 2 məsləhət var. 1-ci məsləhətdə özünüzü qorumaq, 2-ci məsləhətdə isə ətrafdakı insanları qorumaq naminədir. Özünüzü qorumaq naminə olan, əgər siz sağlamsınızsa, ətrafınızda olası potensial yeni koronavirusa yoluxmuş bir şəxsə xidmət göstərirsiniz. Ailə üzünüz olmuş ola bilər. Bu zaman maska istifadəsi lazımdır, ağız və burununuzu qoruyacaq şəkildə. Bu şəraitdə siz şəxslə aranızda olan təmas zamanı hava damcı yolu ilə keçə biləcək yolxucu xəstəlikdən özünüzü qorumus olursunuz. İkincisi ətrafdakı insanları qormaq. Deyək ki, sizdə öskürək, hərarət, e, nəfəs alma darlığı, çox ciddi şəkildə burun axıntısı e, hiss olunur. Bu simptomlar var və var olaraq deyək ki, potensial olaraq siz də yeni koronavirusa yoluxmusunuz. Və bu zaman nə etmək lazımdır? Maska istifadə edərək burun və ağzınızı qoruyursunuz. Bu şəkildə hava damcı yolu ilə ətrafdakı insanları yoluxmadan qormamız lazımdır və nə etmək lazımdır? Mütləq həkimə müraciət etmək lazımdır. Unutmayın, maskanın istifadəsi sadəcə ətrafdakı insanları və özümüzü fakt əsasında qorumaq üçündür. Sağlam insanların maska istifadə etməsini Dünya Səhiyyə Təşkilatı məsləhət görmür və bundan çəkindirir. Ümumdüni Səhiyyə Təşkilatı beynəlxalq internet səhifəsindəki ictimaiyyəti maarifləndirmə bölmündə qeyd edir ki, bu və ya bənzəri olan burun və ağız qoruyucusu tibbi maskalar gigiyenik qaydalara riayət olunmasa, insanları yeni koronavirusdan qorumur. Gigiyenik qaydalar bunlardır: Ən azından 20 saniyə əlləri yaxşı şəkildə sabunla və isti su ilə yuyulması. Bura əllərin içinin çox yaxşı şəkildə bir-birinə sürtülməsi, üz hissələrin, barmaqların arasını digər barmaqlarla toxunaraq yumaq və əllərin hər bir tərəfinin eyni şəkildə sabunla və bol su ilə yuyulmasına əməl olmaqdır. Əgər isti suyunuz, sabun və ya ümumiyyətlə su yoxdursa, o zaman 60%-dən yuxarı olan alkoqol tərkibli əl təmizləyicilərindən istifadə oluna bilər. Buna daxildir çöpüklü olanlar, buna bildiyimiz bu gün bazarda mövcud olan 95-96%-lər və yaxud da ki, gel qarışımlı olanlar. Yeter ki 60%-dən yuxarı olsun e, alkoqol e, tərkibi, adətən 96% olur. Qeyd etmək istəyirəm ki, Fransa da artıq ə, gərəksiz yerə gündə 2 dəfədən 3 dəfədən artıq spirtin istifadəsini də əl təmizləyici olaraq məsləhət görmürlər, çünki əldəki insan bədənini qoruyacaq yaxşı bakteriyaların da ölməsinə səbəb olur. Boş yerə, gərəksiz yerə istifadə olunmasına gərək yoxdur. Bacardıqca əllərinizi yuyun, əllərinizi təmiz saxlayın. Əlləriniz təmiz olduqdan sonra maskanı istifadə edə bilərsiniz. Necə maskanın taxmaq və əmin olmalısınız ki, maska doğru taxılıbdır. Maskanı doğru taxmaq üçün çox önəmlidir ki, baxasınız maskanın iş tərəfi hansı tərəfdə və çöl tərəfi haradır. Maska taxılır, burun körpünüzün üzərinə mərkəzləşdirilir. Taxıldıqdan sonra qulaq arxasına və bu şəkildə də açılır və gördüyünüz kimi nəfəs rahat gedir gəlir və bu şəkildə. Maska çıxartmaq qaydası maskanı taxmaqdan daha önəmlidir. Çünki varsa havada olan bakteriyanı nə hara toplaşırlar, bura toplaşırlar. Bunlar bura toplaşdığına görə ninə məhləzmdir, əli bura əsla vurmaq olmaz. Maskanı çıxardığınız zaman da bura toxunmamanız lazımdır. İmkanlardan biri sadəcə maskanı bu şəkildə açmaq və bu şəkildə zibil qabına atmaq. Başqa bir variantda maskanı içərədən tutaraq Demək ki, maskanı açdınız, içərədən tutaraq ön hissəsinə qatdırıb metal olduğu üçün əyərək zibil qabına atmaq daha effektivdir. Və mütləq və mütləq maskanı atdıqdan sonra əliniz yuyulmalıdır. Qeyd etmək istəyirəm, bu maskalar bir dəfə istifadə üçündür. Və maskaların istifadəsi bir sonrakı videoda qeyd edəcəyim şərtlərdə əhəmilidir. Sağlam şəxsləri Maska istifadə olmasını ümumdüniyyə səhiyyə təşkilatı və Amerikadakı CDC xəstəliklərin idarə mərkəzi tövsiyə etmişdir. Və düşünün, milyonlarla insan olan bir şəhərdə bir maska bir dəfə istifadə olunursa, milyonlarla gündə maska lazımdır. Və bu ehtiyacı olan həkimlərin, tibb personalının da maska qıtlığına gətirib çıxarda bilər. Ona görə bu məsellərə diqqət etməyimiz lazımdır. Gərəksiz yerə sağlamıqsa maskaya istifadə etməyə ehtiyac yoxdur. Unutmayın, xəstə olan şəxslərlə belə 1 metr aramızdakı məsafə yetərlidir ki, biz onların xəstəliyi ilə belə deyək ki, yoluxmayaq. Bəzi qaydalar haqqında daha geniş danışacağıq. İctimai yerlərdə asqırdığımız zaman ağzımızı bağlamaq çox əhəmilidir. Və məşallah ki, biz də mədəni xalq olduğumuz üçün bu qaydalara ümumiyyətlə riayət edirik. Ancaq bir az daha da çox riayət etməyimiz lazımdır bu aralar. Çünki yeni koronavirusun ətrafa, hava damcı yolu ilə saçılmaması üçün buna bir az daha qayğı göstərməyimiz lazımdır. Yəni standart olaraq nə edirik? Kağız səfət dediyimiz materialla ağzımızı örtə bilərik və bundan sonra qatdayaraq iç tərəfə bunu atmalıyıq. Qaydalardan biri budur. Digər biri əlinizdə bir şey yoxdursa və o qıcıq anında həmen asqırmaqınız lazımdır. Təfsir olunan budur. Ağız sislərinizi qol bükünüzün arasına gətirirsiniz və ora asqırırsınız. Bu şəkildə təziqlə gələn ağızdakı maye burada toplaşır və təbii ki, sonra bunu yuma ehtimal e, imkanınız var, tənzimləmə ehtimalımız var. Nəinki o gəldiyi anda onu ətrafa göndərmək və çox önəmlidir ki, askırma zamanı önünüzdə insanlar varsa, həmin arxaya dönərək, e, digər istiqamətə və ağzı aşağı tərəf askırmaq lazımdır. Ümumiyyətlə bu qaydalar e, dünyanın tanınmış otellərində də resepsionlarda da çox önəmli bir qaydadır. Bəlkə də diqqət etmişsiniz və biz də bunu hal-hazırda istifadə etməliyik. Əmin olaq ki, bu qaydaları bilirik. Elatlarımıza, ailəmizə, dostlarımıza, uşaqlarımıza da bunu anlataq və əmin olaq ki, insanlar askırdıqları zaman ətrafa ağızlarından gələn maye maddəni belə deyək, saçmırlar və bu şəkildə də bu riski biraz daha önləmiş olarıq. Qoruma qaydalarından biri, deyək ki, siz şəhərdəsiniz və yaxud təhlər hansısa bir restoranda, kafedə, oteldə, hər hansı bir yaşayış obyektində və siz orada əl yuma otağına keçdiniz, əlinizi yudundunuz, səliqəli şəkildə bir öncə qeyd etdiyimiz kimi 20 saniyə yaxşı-yaxşı yuvaraq və indi çıxmalısınız. Təbii ki, qapını kilidləmisiniz. Əlinizdəki əlinizi quruttuğunuz kağızı atmayın. O qapının kilidini açın. Ondan sonra qapını tam açdıqdan sonra kağızı zibil qabına atın. Belə etdiyiniz təqdirdə, əgər o qapının açarında, qulpunda hər hansısa bir ə, yoluxma imkanı varsa, siz onu da əlinizlə kağız arasında, belə deyək ki, bir vasitə yaradaraq onunla birbaşa kontakta keçmişsiniz, qulpu da təmizləmiş olursunuz və təmizlənən hissəyə də əlinizi vurmadan onu zibil qabına atırsınız. Bu da başqa bir ə, qoruma yoludur.